Zəlimcan başına dönün dolanın. Ağrını acını sellər atarsın. Gündüz xəyalıma gecə yutma, gələn qorxuları yerlər atarsın. Bacım sana qurban aşağı qardaş, səni istəməyən olsun qaradaş. Sazını zilə çək, elə çağla coş, qeyli qanlarını tellər atarsın. Şairlər sultanı, sözünün xanı, yaradan saxlasın sən zəlim xanı. Amandır ağlatma, güldür butanı. Ağrını, acını, o şəfalı əllər aparsın. Səni haqq saxlasın, ay zəlim xanı. Bugün kiminsə xətrinə dəyə bilər, kimsə qəbul eləməyə bilər, kimsə başqa yerlərə yoza bilər, kim nə istəyir öz desin. Saadət xanım bugün qadın şairlərinin içində Azərbaycan şeirinin natavanıdır, xan qızıdır. Gah yanar, gah sönər söz qovğasında, oddadır, sudadır saadət buta. Qəm ilə qohumdur yaranışından, dərd ilə qudadır saadət buta. Ruhunu od kimi atıb şeirinə, qovuşub sözünə, batıb şeirinə, torpaqdan götürüb qatıb şeirinə, utamı, budadı saadət buta. Şeiri dan yeridir, yaz havasıdır. Gözəllik sərgisi naz havasıdır. Baş keçid adında saz havasıdır. Daşıyır bu adı saadət buta. Qıymadı mənliyi vüqarısına, qeyrət qılıncını qoymadı qına. Atalıq eylədi dörd balasına, anadır, atadır saadət buta. Küskün bənövşədir, boynunu bükər, şeirinə qul olub, dərdinə nökər. Dindirsən, ağlayar, göz yaşı tökər. Dindirmə, dindirmə, xatadır saadət buta. Eşqin güllərini yarımçıq dərib, duruşu qəmgindir, baxışı qərib. Tanrım borçalıya sovqat göndərib, sevgidir, butadır saadət buta. Sevgidir, butadır saadət buta. Hassas söz vurğunları. Xoş gördük sizləri. Bugün Azərbaycanın əziz günləridir. Azərbaycanın milli bayramı, Novruz bayramı qeyd olunur. Sizi bu bayram münasibətilə ürəkdən təbrik edirəm. Sizlərə can sağlığı arzu edirəm. Saadət buta sözünün, Saadət buta şeirinin ışığına xoş gəlmişsiniz. Ay buta, harayın düşdü muğana, tükənməsin səbri qərar, gəlirəm. Sən məndən gileyli, mən sənə həsrət, dost dostunu istər, arar, gəlirəm. Qarduman bürüyüb indi yolları, meylim də uçubdu dağlara sarı. Daha gözləmirəm gələn baharı, od nəfəsim, buzu yarar, gəlirəm. Xatunam, əzəldən sizə vurğunam, haqqa, ədalətə, düzə vurğunam, seyrlənmiş saza, sözə vurğunam, bu ülfətə, qəlbi yanar gəlirəm. Və mikrofonu Saadət xanıma verirəm. Qoy birinci qonaqlarına bir xoş gəldin eləsin, sonra məclisimizə davam edək. Hamılıqla xoş gəlibsiniz, gözümüzsə gəlibsiniz. Bu dəyərli vaxtınızı, dəqiqələrinizi, nəğməli, sazlı, sözlü bu gecəmi sərf edib gəlibsinizsə, gözümüzdə yeriniz var. Məkkəm Mədinəmdir, ziyarətimdir. A qardaş, imanım, dinim borçalı. Dolana bilmirəm yad dolayları, qabardı deməkdən dilim borçalı. Sapanda qoy baş keçidə at məni, ya da qıyma yalan ağlar yad məni. Ölüm, qalım, torpağına qat məni, sənsən inan, ömrüm, günüm borçalı. Qəm karvanı düzüm-düzüm köçümdə, sən ayrı dünyamsan, dünyam içində.
Kərəm yanğısında alov biçində, butayam vətəndir ünüm borçalı. Sənsən inan ömrüm günüm borçalı. Azərbaycanın Novruz bayramı mübarək olsun. Hamınızın Novruz bayramınız mübarək olsun. Günü gün olsun ki bütöv bir Azərbaycanın Novruz bayramını keçirək. Bayramda bayramınız olsun. Sağ olun. Bir od saldı yüreğimin başına yandırmamış söndürmeyin nedendir? Benim könlüm zirvelerde dolanır, derelere indirmeyin nedendir? Sevda dedin beni saldın oyununa, məhəbbətdən köynək oldu məynine. Şirin şirin sarılmamış boynuna, həsrətindən öldürmeyin nedendir? Bu dünyada var olmayan bu tanı, bağman olup bar almayan bu tanı, öz yarına yar olmayan bu tanı, sen aleme bildirmeyin nedendir? Borçalı mahalının Qızıl Kilsə kəndində Omar kişinin evində bir qız uşağı dünyaya gəldi. Hələ sonralar, çox sonralar görəcəksiniz ki, dünyaya gəlmiş balaca Saadətin başqa bir dünyası var idi. Və o dünyasıyla çox dünyalara ışıq saçdı. Və o dünyasıyla yaratdığı şeirləriyle, sözləriyle çoxların qəlbinə yol tapdı. Hələ çox sonralar bunu biləcəyik. Saadətin doğulduğu Qızıl Kilsə kəndinin gözəllikləri, təbiətin gözəllikləri, axar suları, billur çeşmələri Saadətin şeirlərində, Saadətin yaradıcılığında öz əksini tapmışdır. Saadətin talihində olan faciələr onun söz dünyasına böyük zərbə oldu və sonralar onun yaradıcılığına da öz təsirini göstərdi. Heç qadın talihsiz, yarsız olmasın. Qiymətdə zər olsa biləni olmaz. Səhərlər deməzlər sabahın xeyir, axşamlar evinə gələni olmaz. Dərdi ağırlıqda olsa da bir dağ, günahsız olsa da qəmlərə dustaq, hər kəsi dindirsə, tökər qaş qabaq, çəkdiyi ağrını böləni olmaz. Bədbəxtin dünyada nə günahı, ona pay bilərlər amanı, ahı, düşsə ney dilinə olsa seygahı, qonsa dodağına biləni olmaz. Yükü ağır olar söz köməyindən, dözər nadanların döz deməyindən, özünə pay bölərlər öz əməyindən, çəkdiyi ağrını böləni olmaz. Ey buta, gəlsən ol dözüm heykəli, ötən günlər ötdü, dön bax irəli, axtarsan, arasan qərinələri, onda bil, dünyanın güləni olmaz. Elə bu məqamda sözü Saadət Buta yaradıcılığının heyranı olan və şeirlərinin vurğunu olan Süleyman qardaşımıza verək, buyursun. Ay yurtdan aralı düşən el oğlum, yaman pərişandı halı dağların. Eller köç eyləyib kimsəsiz qalıb yamacı dağları, yağlı dağları. Yaşıl biçənəklər sarı görünür, hər evdə bir qoca qarı görünür. Güldə nə kəfənək arı görünür, dönüb zəhrimara balı dağları. Əzəldən yağıdır mərdinə dünya, yaxşını bələdi dərdinə dünya, bizi zər eylədi nərdinə dünya. Otlanıb yamacı yolu dağları. Dərdləri saymaqla sayılmaz qardaş, mərdlər elə yatıb ayılmaz qardaş, yurt yuva yadlara qıyılmaz qardaş. Qeyrətdir, qüdrətdir varı dağları.
Yollarda qalıbdı butanın gözü. Gəl gedək, o ellər gözləyir bizi. Sən dindir aşığı, mən deyim sözü. Açılsın qanadı, qolu dağları, qolu dağlarım. Saadət Buta. Saadət Buta yaradıcılığında şəxsiyyəti ilə şeiriyyəti bir-birini tamamlayır. Saadət Buta söz xətrinə söz demir. Saadətin şeirləri özü kimi sadədir. Saadətin yaradıcılığı, öz aləmi, öz duyğuları özü kimi sadədir. Yadda qalandır, xalqın ruhuna, xalqın dilinə yaxındır. Hətta onun şeirlərinin birində belə deyir. 80 dedim, 90 dedim, 100 dedim. Hər nə dedim, doğru dedim, düz dedim. Butayam, deyəndə elə söz dedim. Dadını, duzunu kəm eyləmədim. Çörək kəsif dost dediyin qardaş, borçlusa kimliyini soruşma. Sözün varsa denzünə mərdanə, dözə bilməz, arxasınca danışma. El bilir ki, Azərbaycan mənimdir. Araz göyçə çəkilməyən qəmimdir. Dəryalar da, fırtınalar gəmimdir. Bu taleydi, hünərin var, barışma. Xındı Məmməd, deyə çiçək dərəni, gözlər tökən ağacanın qələmi, Dədəm Əmrah çala yanıq kərəmi, oğulsansa, onda o da alışma. Oğulsansa, onda o da alışma. Yenə səni andım, yandım, qaraldım. Sevdiyim canıma min qada düşdü. Dərdimi söylədim qoca dağlara, dağlar da kövrəlib, fəryada düşdü. Ürəkimin bir yerdən alışdı, yandı. Gecələr sayrışan ulduzlar kimi. Çox da ki ölmədim, sənsiz yaşadım. Dondum zirvədəki sal buzlar kimi. Buta külək kimi qovdu həsrəti. O namərd ey bizə düşdü. Mən susuz alışıb yanan bir səhra. İşə bax, işə bax, yağış da dənizə düşdü. Şeirlərə fikir verirsinizmi? Saadət çap olunmaq üçün heç vaxt nəşriyyatların qapısını yağır eləməyib. Heç kimə deməyib ki, alın məni tapın, oxuyun. Saadətin şeirləri elə özü gedib oxucusunu tapıb. Və sözümüzün bu məqamında, məclisimizin bu məqamında sözü Aydə Gülzar xanıma verirəm. Buyurun Aydə xanım. Keçib bu dünyanın dərdi sərindən imana gəlmişəm, dinə gəlmişəm. Bəhrəli bağlardan bar gətirmişəm, zirvəli dağlardan qar gətirmişəm. Demirəm mən sizə var gətirmişəm, qurub ehtibardan bina gəlmişəm. Dodaq şəkər olur, dil bala batır, barmaqlar yalanıb, əl bala batıb. Elə bil bu gecə el bala batıb, mən də zəmbur kimi gülə gəlmişəm. Hərdən kövrəlirəm, qəhirlənirəm, bu şadlıq içində sehirlənirəm. Dostun istəyinə möhürlənirəm, nə gözəl saata günə gəlmişəm. Qaranlıq dünyaya çıraq neyniyər, səhraya bir sızqa bulaq neyniyər, əgər kök kəsilsə budaq neyniyər, belə butuya can verən elə gəlmişəm, imana gəlmişəm, dinə gəlmişəm.
keçək Qarabağdan Şuşada çalaq, keçək Qarabağdan Şuşada çalaq, qələbə müjdəli bu saz bayramı, qələbə müjdəli bu saz bayramı, bu bahar bayramı, bu yaz bayramı, qələbə müjdəli bu saz bayramı. Gün doğsun arzular asimanına, gün doğsun arzular ey asimanına, düştün məhəbbətin eşq dastanına, düştün məhəbbətin eşq dastanına, qəriblər layıqdır yurt məkanına. Qəriblər layıqdır yurt məkanına, bu bahar bayramı, bu yaz bayramı, qələbə müjdəli bu saz bayramı, bu bahar bayramı, bu yaz bayramı, qələbə müjdəli bu saz bayramı, bu saz bayramı. Nəğməsidir, laylasıdır, nəğməsidir, laylasıdır, kökü soyu qayəsidir, kökü soyu qayəsidir, Quranın bir ayəsidir. Kur'an'ın bir ayetidir, Cenab-ı Targınlarım, yaşa yaşa Türk'üm benim, Cenab-ı bir ay falan Targınlarım, yaşa yaşa Türk'üm benim. Zaman zaman nesil sorar, zaman zaman nesil sorar, al bayrağın uca durar, al bayrağın uca durar, dünyada ölmez bunlar.
Çox sağ olun. Saadət Buta ilə ilk tanışlığımız 82-ci ildən başlayır. Rəhmətlik Narıç Xatunun Aşıq Fəri axtarışlarından. Və ilk görüşümüz Saadət özü də yəqin ki, gözəl xatırlayır, o vaxt başlayıb. Rəhmətlik Aşıq Sona, Hamamlı kəndində. Allah Allah. Ay Buta. Oxuduğu o zarıncı havası qulaqlarımdan getmir. Ömrünü gününü saza bağlayan Aşıq Sona. Heç ailə də qurmamışdı, ərə getməmişdi. Bütün ömrünü gününü saza bağlamışdı. Gözəl günlərimiz keçdi. Aşıq Fəri axtarışlarla demək olar ki, Azərbaycanın bütün diyarlarını gəzdik. Göyçə mahalında olduq. Aşıq Ələsgərin qəbrini ziyarət etdik. Nə yaxşı ki, Ələsgər babanın qəbrini ziyarət etmək bizə nəsib oldu. Və mən bugün həmin Aşıq Fəri məclisindən bir nümayəndəsini Pərvanə xanıma söz verirəm. Buyursun, öz ürək sözlərini desin. Buyurun Pərvanə xanım. Və sonra bir aşıqı sizə təqdim eləyəcəm. Aşıq döyürü, boyu balacadır, amma od yaloydu. Yurtsuz qəlbi köz olub göynədi. Yurtsuz qəlbi köz olub göynədi. Fələyin qəhrindən yanmayan buta. Divanə olsa da dərdin əlindən, elin məhəbbətin dammayan buta. Dürlü kəlamlar var sinəndə, sədaqət ehtibar görmüşəm səndə. Seyraqıblər hədyan dinəndə, səbirlə dayanıb dinməyən buta. Tanrımız da sevmir quyu qazanı, nahaq danışanı, böhtan yazanı. Çox görsə də fırtınanı xəzanı, qışın şaxtasında donmayan buta. Vüqarlı dağlardan güc almısan sən, sözdən qala qurub ucalmısan sən. Sənə kəc baxandan öc almısan sən, haqqın düz yolundan dönməyən buta. Yar itirdi, qəlbi oldu yaralı. Perih düşdü o dağların maralı. Qalıbsa da baş keçiddən aralı, özünü eldən ayrı sanmayan buta. Dostlara köməkdir çətin anında, sadiqlik var mayasında, qanında. Pərvanə, Polad tək, namərd yanında, heç vaxt əyilməyən, sınmayan buta, haqqın düz yolundan dönməyən buta. Çox sağ ol Pərvanə. Söz sənə day Cahangir. Leylinin də boy balacaq. Mən də Saadət, səni təbrik edirəm. Allah sağ can sağlığı versin və gələcək illərdə daha böyük nailiyyətlər, daha böyük yaradıcılıq səndən əski olmaz. Mən nə alayım ki, burada bu mikrofon sazımı götürsün.
Ve çoxudur dünyada aylar aylamay ölürəm Leyla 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 yarəm. Ey könül, elə gül gülüşlərindən gül açsın bağçalar, bağlar, ağlama. Sevinci üzdə gör, qəmi dərində, nə çoxdur dünyada ağlar, ağlama. Dedi mənəm əgər üzük yoxsa ey çeşdi neyləyim zamanlıq qayıtmaza balam. Ailələyə gəldi neyləyim kəsən dayanmadım o. Ailələyə keçdi neyləyim hoş gələm gələm söylər eyləmay ölürəm aman. Əgər üzük yoxsa teşdi neyləyim cavanlıq qayıtmaz gecdi neyləyim keçən dayanmadı keçdi neyləyim xoş gələ bu gələn çağlar ağlama. Dedi belə həyatın yolları ey çətindən çətin əyilməz dağ kimi ailələ yeymətin olmətin ey bu tabu elde ya balam. Neynimək çoxdur hörmətim el sən boynumda saxlar eyləmay ölürəm aman.
Həyatın yolları çətindən çətin, əyilməz dağ kimi mətin ol, mətin. Ey buta, bu eldə çoxdur hörmətim. Buta yazır ki, ay buta, bu eldə varsa hörmətim. Mən deyərəm ki, ay buta, bu eldə çoxdur hörmətim. El səni qoynunda saxlar, ağlama. Allah gülmək versin. Söz verilir Vəli Qaraçaylıya. Buyursun. Saadət buta deyiləndə gözümüzün qabağına Mirvari Dilbazi, Natavan və bütün Azərbaycanımızın o qadın yazıb yaradanları gəlib bir-bir gözümüzün önündən kino lenti kimi keçib gedir. Kimdir Saadət buta? Borçalının qaşı baş keçiddən, dağlar kimi vüqarlı, bulaqlar kimi təmiz, çöllər, çəmənlər kimi yazdığı şeirləri ətirli, ellər anası, öldürür həsrəti uca dağların, bağla kəlağayı gedək ay buta, meyvəsi ağaçda qalıb bağların, dilimiz olubdur gödək ay buta. Bağla kəlağayı gedək deyirsən, getsək bağışlarmı dağlar ay Vəli? Otlanan cığırlar, kəsilən yollar, yol verməkdən saxlar ay Vəli. Bəlkə səni görə güllər dil açar, çaylar coşa gələr, çöllər dil açar. Aya şair gəldi deyib, ellər dil açar, sən elə gərəksən, gərək ay buta, alqış butanın şərəfinə. Şimdi yaylağında binam qalıbdı, Armudlu gölündə sonam qalıbdı, Güllü baş keçdə anam qalıbdı, Bu dəftər sinəmi dağlar ay Vəli. Gəl, gəl çıxaq dağlara, Buraq şəhəri, unudaq dərd qəmi, qüssə, qəhəri. Aya köhlənin belinə vuraq yəhəri, şeirdən çələnklər hörək ay buta. Qurlu sarayların sökülən daşı, Daşdanan başıma tökülən daşı, Qorxuram sel ola gönlümün yaşı, Dəli çaylar kimi çağlar ay Vəli. Getsək bağışlarmı dağlar ay Vəli. Tam arzı qalmışam, tam arzı qalmışam beçə balına, Qızıl balıqların qara xalına, Haq verdi oxuya, saz da çalına, Coşub havalana ürək ay buta. Gedək məclis quraq Qarabulaqda, Çətindir yaşamaq eldən uzaqda, Könlüm yaman qalıb səsdə soraqda. Qəmdən qəlbim qubar bağlar ay Vəli, Getsək bağışlarmı dağlar ay Vəli. Sən şimdidən boylan, sən şimdidən boylan, mən əyri qardan, yayın ortasında həzz alaq qardan. Aya belə vəliyəm, vətəni qurtaraq dardan, elləri firavan görək ay buta, Borçalıyı firavan görək ay buta. Haq verdi sazımla coşub çağlasın, Butanın dərdini sazla ağlasın, Elmi obamı ay Polad, Allah saxlasın ömrüm günüm. Qayıtsın o gözəl çağlar ay Vəli, Gülsün
başdan başa dağlar Aybəli. Alqış butanın şərəfinə. Alqış bu gözəl xanımların şərəfinə. Sağ olun. Sağ olun. Çox sağ olun, çox təşəkkür edirəm. Doğrudan da Saadət Butanın alqışı da gözəldir. Allah haqqı onun qarğışı da elə gözəldir. Elə gözəl qarğış eləyir ki adama. Ləzzət eləyir adam. Elə onun danışığı başdan ayağa gözəldir. Gülarə düz deysən, elə məsəl üçün şüənini quruma Murad. Çox gözəl alınır. Murad dedin, doğrudan da Muradın dadı, duzu, baməzəsi tamam başqadır. Görə bilmirəm Murad harda oturubdur. Ustadımız Aşıq Murad. Eşq olsun sənə, söz sənin daim Murad. O gözəl, o baməzə sözlərindən məclisimizi şənləndir. Bir aşır yoldaşımıza yubiley keçirirdi. Dedi ki inşallah gün o gün olsun ki 80-100 yaşımı da keçirəsiniz. Dedim valla başını salamat sağlasan inşallah keçirər. Saadət Butu ilə bağlı bizim çox lətifələrimiz var. Deməli, Saadət Buta kənd qızıdır, kənddə doğulub. Kənddən təzə əlif eşidib ki, kənddə qızlar gəlinlər üzünə gözünə qıraska çəkir. Başıda ilik dəvə neqir görür. Deyir, Allah mən ölüm versin, bu oğlan niyə özünü bu günə salıb? Təzə əlif eşidib ki, Gülsənəm qarı rəhməti edib kəndçiləri. Öylər hamısı bir-birini oxşuyur. Bir öyün qabağında bir çadır qururub. Elə bilir ki, elə Gülsənəm arvadın, indi kənd yerlərində, kənddə bir yerdə qururur da. Deyir, yəqin şəhərdə də bir yerdə qururar. Görür, baxır ki, cəmaat yığışıb, bu ağlaya-ağlaya gedir, su gözünü basır, heç kəs görənmir. İraq bu məclisdən gedir, görür ki, bir tavut uzadıblar, qadınlar yanında ağlayır. Ağlayanda bu da başlayır ağlamağa. Onlara qoşulur. Buna da yer eləyirlər. Deyir ki, maral inəkli, cüyür buzoylu, gümüş sərnişdi. Gülsənəm xalam ayla deyəndə bir bakılı arvat məştəqalı, bacıyı, deyir nədir? Deyir, bacı, nə inək, nə buzov, nə sərnic, ölən neftçi qurban, deyir, neftçi qurban. Bir gün axşam tərəfidir, möhkəm yeyib içmişik. Bu da axşam tərəfləri öyə getmək istəyəndə, vaxt düşəndə bilir ki, hər axşam mən taksi ilə gedirəm. Deyir, Murad, gedəndə mən də gəlim sənlə gedim, qonşuyuq da. Biri gəldi, biz də yeyib içmiş adam nə olacaq? Dedim, bu da gedirsən? Dedi, hə, dedim, gəl getdik. Yaman da yağarlı gündür, yol elə palçıqdır. Dizə çıxır, indi asfaltdır, şükür Allah. Nəsə getdik, mən də içkili adam dedim, bu da bizə edəcək. Dedi, yaxşı, gedək. Bu da kirmitçə nə desin yazıq? Dedi, gedək. Gəldik, gələndə mən də yolda danışa, onun bunun qarasından içkili adam nə olacaq? Butuya şikayət edirəm. Elə getdik, və çatanda buta çüş. Buta yazıq palçıqda, har yesin. Neyse bu taksi ilə geri qayıtdı. Bizim evlə də bunların arası bir 150 metrdir. Qaydanda taksi deyir, ay bacı, Allah sana bu qələmi niyə yazırdı? Bu piyanskıyı hardan tapdın? Ərə etməyə adam tapmadın mı? Deyir, ay qardaş, nə qarım, yazanın qələmi qırılsın. Bu da sən təbrik eləyirəm. Saadət Buta 11 kitabın müəllifidir. Azərbaycan Yazıçılar İttifaqının üzvüdür. Gürcüstanda şöhrət medalı ilə təltif olunub. Saadətin çoxdur onun yanı diplomları, bunlar heç nə deyil. Yalnız Saadətin yaratdığı şeirlər
Saadətin yaradıcılığı onun ən böyük diplomudur. Saadətin şeirləri onun ən böyük fəxri mükafatıdır. Mən bu məqamda sözü Zöhrə Xəliliyə verirəm. Buyurun Zöhrə xanım. Axşamınız xeyir olsun, çox dəyərli xalqımın, elimin, obamın dəyərli bəyləri və xanımları. Saadət Buta sevənlər, mən sizin hər birinizi alqışlayıram, salamlayıram, hər birinizin qarşısında baş əyirəm. Mən hər birinizin qarşıdan gələn Novruz bayramınızı ürəkdən təbrik edirəm və Saadət xanıma yazdığım bir şeiri demək istəyirəm. Yaranandan Tanrım sənə bu adı, yoxsa atan anam verib ay buta. Dərdi paylayanda bütün cahana, bir səni, bir məni görüb ay buta. Həsrəti əlimdə çıraq eyləyib, yarı dodağımda soraq eyləyib, qəmi gözlərimdə bulaq eyləyib, dərdi sinəm üstə sərib ay buta. Kəbə də bilirlər, pir də qəlbimi, ləl gövhər bilirlər, dür də qəlbimi, bir bahar çiçəyi, bir də qəlbimi, gətirdim əlimdə dərib ay buta. Bilmirəm haçandan, nə vaxtdan qalıb, bir sevgi, bir sevinç könlümə salıb. Həsrətdən qoparıb, kədərdən alıb, sevinç gətirmişəm, hörüb ay buta. Sevda əzabıymış Zöhrənin sonu, eşqə biçilmədi gəlinlik donu, köçürə bilmədik bir qəlbə onu, sevdamız gönüldə qərib ay buta, ürəkdə sevdamız qərib ay buta, qərib ay buta. Eşq olsun Saadət Butaya, çox sağ olun. Aytəkin, eşq olsun sənə, bu məqamda söz elə sənindir, sazındır, sözündür. Buyur. Xeyir olsun, hörmətli qonaqlar. Buta xanımın yaradıcılığının işığına yığışan hər bir insana bu gözəl gün münasibəti ilə təbrik edirəm. Sizlərə uzun ömür, can sağlığı arzulayıram. Buta xanım, öpürəm səni. Sənə indi bilirsən hansı şeir oxuyacağım. Uşaqlıq illərini xatırladan, gəl biz gizlanqaç oynayaq, mən gizlənsəm taparsan mı?
eşq olsun Aytekin. Mümkünsə birini də Dərdə ağırlıqda olsa da bir dağ, günahsız qalsa da qəmlərə dustaq. Qayğısını çəkənlər tökər qaş qabaq, axan göz yaşını siləni olmaz. Bezər nadanların döz deməyindən, yükü ağır olar söz köməyindən, özünə pay biçərlər öz əməyindən. Çəkdiyi ağrını böləni olmaz, çəkdiyi ağrını böləni olmaz. Bu sensiz dünyada yar səni andım. Qəmlər zəncirlədi divanə məni. Təpədən dırnağa bil elə yandım. Sandılar qəm. Cəsədim ağa yox, oda düşdülər. Qoydular məzara, nişanə məni. Üstümə torpaq yox, yada tökdülər. Belə taşırdılar məkana məni. Dünya tutduğuna xəcalət qaldı. Hinkir dindirəndə pirana məni. Mələklər qoynuna bir butan aldı. Təzədən qaytardı cahana məni. Oğlu qız istəyər elçi yad olar. Qızı gəlin köçər həsrət od olar. Qapısına seyrək gələr qudalar. Pərşan halını soranın olmaz. Ey bu bədbəxtin nədir günahı? Ona pay bilərlər amanı, ahı. Düşüb neydilin olsa sevgahı. Qonsa dodaqlara görəni olmaz. Qonsa dodaqlara görəni olmaz. Baxışına yayın, qurban olduğum, küskün baxışına yayın, qurban olduğum. Ay dilimin anaya, kiminə küsümüz, kiminə küsümüz, sən kiminə küsümüz. Kör
yeter de bir yalnız yanaya. Kimin eksimiz, kimin eksimiz, senden eksimiz, ben eksimiz. Baxşıra qurban olduğum ay dilim imanım kimin küsmüsən közərə qor oldum yeter de bir yolluq yanım kimin küsmüsən. Tutayamı dünyadan ay eller köç alan bizi karşı torpağaya puç olan bizi puç olan bizi puç olan bizi kesineden yahranıp Çalan bizi hiç neden yaranır gel barışak yarı gel barışak canı kimle eksimiz kimle eksimiz sen kimle eksimiz sen. Butayam dünyadan köç olan bizim hiç neden yaranıp hiç olan bizim ay Allah karışık torpağa puç olan bizi gel barışak yan İndi isə Aşıqpər Məclisinin üzvü Pərvanə Şəmə söz veririk. Mən də bütün qonaqlarımızı salamlayıram. Hər bir kəsə bu qarşıdan gələn bayramınız mübarək olsun. Hər bir kəsin evində ruzi, bərəkət, bolluq olsun, mehribançılıq olsun. Və mən Saadət xanımı səmimi qəlbdən təbrik edirəm. Allah sizin böyüklüyünüzü əski eləməsin. Dağların dərdimi yıxıbdı səni. Dağların dərdimi yıxıbdı səni. Elimin dərd çəkən qızı ay puta. Vətən deyib dil dodağın yanandan qış olub ömrünün. Yazı ay puta. Bir can içrə neçə ana bəsləyib, gah arazı, gah camalı səsləyib, bu dünyanın gəl gedini izləyib, ağlat bayatınla, sazı ayıpta. Şəmin də dodağı çopur daş olub, cığırlar əyri qaş çeşmə çaş olub, təpələr dağlardan indi baş olub, görmədim həyatda düzü ayıpta. Cəngi ilə dindirək, sazı ayıpta. Qoymaram saçına kimsə toxunsun. Qoymaram saçına kimsə toxunsun.
Qoymaram saçına kimsə toxunsun. Bu mənim yükümdür, çəkirsən ana. Günbəgün əzabdan hey qəhərlənib, qəlbinə dərd kədər əkirsən ana. Bu mənim yükümdür, çəkirsən ana. Qəm içində göz yaşını mum edib, cavan ömrün yollarını şum edib, zülüm çəkib, qollarını qul edib, sona tək yuvalar tikirsən ana. Bu mənim yükümdür, çəkirsən ana. Aman Tanrım, aman Tanrım, bu dərdinə dözmürəm, ümidimi dərgahından üzmürəm, illərini ipə, sapa düzmürəm, qəddi qamətimi bükürsən ana. Bu mənim yükümdür, çəkirsən ana. Üzüm gülər, mən də xəlvət ağlaram, adını şəm üstə qönçə bağlaram. Bax, üzdə qırışını pünhan saxlaram, ömrü kərpiş-kərpiş sökürsən ana. O mənim yükümdür, o mənim yükümdür, çəkirsən ana, çəkirsən ana, çəkirsən ana. Gözümə bir kimir yuxu gedəndə, ayağının ucunda gəzərdi anam. Qəlbimdən keçəni mən deməsəm, axanda gözümdən sezərdi anam. Bala bələnmişdi dili dodağı, oxşar əzizlərdi gələn qonağı, düzərdi sürpəyə balı, qaymağı, sallanıb xanım tək gəzərdi anam. Yağış saçlarına səpələnərdi, külək dağıdanda ləpələnərdi, atamı könlünə sultan sanardı, eşqinlə ömrümü bəzərdi ana. Mənə günəş dedi, ay olanmadım, anama dərd verdim, pay alanmadım, anamın dırnağına tay olanmadım. Dərdi qurut kimi əzərdi anam. Gəh xalça toxudu, gəh tikmə tikdi, yazda yer bellədi, yay bostan əkdi, nə vəsmə xanıdı, nə sürmə çəkdi, göyçək gözlərindən gözəldi anam. Verməzdi aparsın o ayaq məni, qıymazdı saxlıya o sayaq məni, bilsə yandıracaq bu həyat məni. Butanın bəxtini pozardı anam, butalı bəxtini yazardı anam, butalı bəxtini yazardı anam. Sağ olun. Çox təşəkkür edirəm sizlərə. Söz Əşrəfə verilir. Aşıq Əşrəf, buyurun. Vallahi heç yaxşı çıxmır desən bunun səsi.
Qalana deyirlərəm yad boylayları qabardı deməkdən dilmoy bol çalaylara qabardı deməkdən dilim bol çalayla yayla balam oyla yayla balam ayla yayla balam yayla balam Sen ayrı dünya, sen dünyamı içinde ayrıle. Sen ayrı dünya, sen dünyamı içinde. Kerem yengisinden alavaya içinde Kerem yengisinden alavaya içinde Utayan ve yeten düğünüm Borçalay gayadan alım oy gayadan alım ay gayadan alım atayar lambalar Sapanda koy baş keçidə at məni Ya da qiyma yalan aylar yad məni Ölüm qalım torpağına qat məni Sən inan din imanım borç alır Qəm karvanım düzüm köçümdə Sen ayrı dünyasan dünyam içinde Alav yangısında Utayan vətəndir, ünüm borç alır Elə ilin günün belə bir vaxtıydı, Novruz bayramı qabağıydı. Saadətin həyat yoldaşı dünyasını vaxtsız dəyişmişdi. Bir faciənin qurbanı olmuşdu. Saadət fikirli başını salıb aşağı öz aləmində, öz dünyasında gedirmiş. Bir də fikirləşirmiş ki, Allah Allah, bu bayramda gərək mən necə eləyim ki, bu bayramda balalarım atasızlığın nə olduğunu bilməsinlər. Başımı deyir sallayıb elə öz-özümə gedirdim. Gördüm kimsə dedi, səy bülbül, hardan gəlirsən? Qaldırdım deyir, sağa sola baxdım. Gördüm bir kişi dayanıb, dedim əmi mənlə sən, dedi elə sənlənim. Deyir, dedim ki mənim adım Saadət Tupadır, səy bülbül deyir, dedi səni tanıyıram. Deyir, bənə niyə səy bülbül deyirsən? Deyir, Atuta deyir, bizim bağçamızda bir cüt bülbül yuva qurmuşdu. Səhər axşam deyir, elə cəhcəh vurub oxuyurdular ki, deyir, səsindən adam valih olurdu. Bu dəcəl uşaqlar raqat qıya deyir, daşı qoydular, deyir, bülbülün birini nişan aldılar.
Daş deyir, gəlib bülbülün başına dəydi deyir, ölmədi deyir, amma başı deyir, başladı əsməyə. Elə oldu deyir, qış gəldi, yenidən bir də yaz gələndə baxdım ki, yenə bir cüt bülbül orada yuva qurur. Baxdım ki, deyir, uşaqlar əlinə vurub çığırışırlar, nə olub, bala, dedi, ay baba, dedi. O keçən il deyir, o bağçamızda yuva quran səy bülbül gəlib, bu da sən də ona oxşuyursan. Bu da götürür ki, əmi, məni tanımadın. Düşən yanar o da mənəm. Azdan çoxdan şeir deyən, bax o saadət tuta mənəm. Kişi qayıdır ki, səni yaxşı tanımışam. Səy bülbülsən, səy ay tuta. İstəmərəm qəmlər səni yaylar kimi əyay tuta. Tuta qayıdır ki, ərimədi yağan qarım. Neynim cavan öldü yarım. Ərşə gedib ahuzarım, ömrü gedən bada mənəm. Dünya budur, kişi qayıdır, dünya budur. Öz dərdi var. Bil hamının öz dərdi var. Kör balamın göz dərdi var. Dili yoxdur, deyə ayfta, ayfta. Bir oğlum var. Dünya ışığından məhrumdur. Görmür. Nə gözləri görmür, nə qulaqları eşitmir. Bəs bu dağa mən necə düzüm? Aybuta başını dik tut. Və bu məqamda Butanın ağlamaqdan gözlərinə qan daman. Biri könlüm, biri mənəm, biri kim? Yana yana kömür olan, kül olan. Biri kərəm, biri mənəm, biri kim? Bu dünyanın ələyində ələnən, üstüsünə, dumanına bələnən, biyabanda dərdə dözüm dilənən. Biri məcnun, biri mənəm, biri kim? Ömrü günü həsrət qalan 5 günə, öz oxunu atanmayan köşkünə, ölənəcən yesir olan eşqinə. Biri dilqəm, biri mən, biri kim, biri kim? Hasar çəkib bir cüqala qurmayan, öz oxunu öz ovuna vurmayan, yardan sonra yar halını sormayan. Biri mənəm, yarəb görəm, biri kim, biri kim? Öz xalqına qurban olan, qul olan, haqq yolunda ocaqlara qalanan, Borçalıda qərib-qərib dolanan. Buta mənəm, yarəbi görən biri kim? Yarəb görən biri kim? Eşq olsun ay Buta. Butanın varlığı canı Borçalı. Şairlər məkanı, kanı Borçalı. İndi də yetirir səni Borçalı, ay telli, bunu mən demirəm. Vallah, bunu mən demirəm, Zəlimxan deyir. Ay səri sərdarım, getmə amandı, dərdindən ölərəm, gəl əylən əylən. Şikar axtarıram, oxsuz tüfəngsiz, mən gülünc ovçuya, gül əylən əylən. Bal bələ, acıma, ağrıma nə olur? İz salım, nəxş elə cığrına nə olur? Bas yanım köz kimi bağrına nə olur? Eləmə həsrətdən kül əylən əylən. Sağalmaz yarası min il qan verən. Vüsansız eşqinə hər gün can verən. Xəyalı cahana Süleyman verən. Abbas butasıyam, bil əylən əylən. Sadəcə səni təbrik eləyirəm. Sənə can sağlıq arzulayıram. Sən bundan da gözəl, arzu eləyirəm ki, Heydər Əliyev adına sarayda sənin gözəl bir gecən keçirilsin. Bu mənim arzumdur. İnşallah Saadət xanımın bu arzusuna kim qoşulmaq istəyir? Möhkəmdən əl çalsın.
Dərd alaylı, qəm saraylı bir şaham. Ay cəmahat, xatama bax, xatama. Aləm bilir, zər tanıyan sərrafam. Mana misi, satana bax, satana. Dəli könlüm uylamadı, uymadı. Qisasını qiyamətə qoymadı. Allah, mən bağqıydım, bağman gülü qıymadı. Bəxti dərin, yatana bax, yatana. Canı buta, yanmayanın yandı mı? Az qan deməklə qanmayanın qandı mı? Sevdiyin o Sultan Süleymandı mı? Günahıma, batana bax, batana. İtəm ilim devri zamandan. Elə istəyirəm uzağa gedəm. Yar sənin eşqinlə alışıb yanmağa, mürğü səməndər tək çırağa gedəm. Aşıqın fikri meyli tərsinə, keçəm bu yolları xeyli tərsinə. Məcnun məktəbinə, Leyli dərsinə, sənəyi götürüb bulağa gedəm. Butayam, görməyəm ara qatanı, eşqi məhəbbəti alıb satanı. Allah elçi göndərəsən Şahin bizə atanı. Atam hə deyəndə sadağa gedəm.
Özün boyda odalırsan ama ha. Yalvardın ay dəli dağlı. Yenə yada düşdü güllü Kəlbəcər. Elə mi yalvardın ay dəli dağlı? Sağ ol. Akşamınız xeyir, hörmətli həmvətənlərim. Xoş gördük sizi ömrümüzün, günümüzün bu gözəl bayram axşamında. Xurşudbani Natavan yadigarı, Heyran xanım yadigarı, Aşıq Bəstə, Aşıq Pəri yadigarı, söz xirdarı, xətrin çox sıxladıyım. Biz üzünurlu bir xanımın bugün sənət işığına yığışmışıq, yaradıcılığına yığışmışıq. Çox sağ ol, ay adam, var olun. Saadət xanım, mən sizin həqiqdən də xətrinizi doğrudan çox istəyirəm. Yəni siz çox bunu qazanmışsınız və bizim sənətçilərimizin hər birinin ürəyində sizin xüsusi yeriniz var. Çox sağ ol. Siz xüsusi çəkisi olan sənət gözəl bir şairəmizsiniz. Burada instrumental ansambl yoxdur, amma aşıqlar buradadır. Bizim Aşıq Pəri qızları, xanımlara əyləşib, onlara mən üzümü tuturam, sizin bayramınız mübarək olsun, hər birinizin bayramı mübarək olsun. Sənət dünyasında bəlli Kəlbəcər. Sehirli Kəlbəcər, sirli Kəlbəcər. Saç ağardı müsalıma, kalmadı güman qocaldım. Hicran tuttu yakamızdan, vermedi aman qocaldım. Bəxti dərin yatanım gəl, məni qəmə satanım gəl, günahıma batanım gəl, qocaldım, yaman qocaldım. Yar butanı yaralama, ürəyimi paralama, canı candan aralama, dəhşətli zaman qocaldım, qocaldım, yaman qocaldım. Abta xanım, qocalmamısan, sən həmişə belə ilhamın iti, ömrün uzun, canın sağlam, yüzün nurlu olsun. Size kurban olum ay elim günüm. Bir
görün yadıma haralar düşüb. Ayağı sınıq körpü, başı baş keçid, ədalət. Həsrətdən qəlbimə yaralar düşüb. Yenə Cahangirin olaq qonağı, saz səsi götürsün qara bulağı, gəzsin pəri qızlar güllü yaylağı, bax mənim yadıma oralar düşüb. Muğanlı səfərli yırğançaq elim, Şam düyəlil parlı Sərxanın gülü, rəhmətli Həmzənin sazının teli, Armudlu gölündə sonalar düşüb. Ey buta, zamanın nə zaman olub? Beşi dilənçidir, biri xan olub. Allah ovçu tüfəng yatıb, naxaq qan olub. Ovun arxasınca nadanlar düşüb. Ovun arxasınca nadanlar düşüb. Eşq olsun, ədalət. İnsanoğlu vaxtsız getməz dünyadan. Bir qəzası, bir qədəri yoxdursa, hacı, xoşbəxtlərin xoşbəxtidir dünyada, yurt sarıdan dərdi səri yoxdursa. Ocaq keçsə könül küldən, ocaq keçsə könül küldən qorunmaz. Qərib düşən telli xanım, qürbət eldən görünmaz. O dağlarda adətimiz qorunmaz, oğul toy qız nəməri yoxdursa. Aşk olsun. Ceyran bulaq sinəm üstdən car olmur. Başı üstdən saz dinlənmir, tar olmur. Ey ilahım, niyə mənim qulaqlarım, niyə mənim qulaqlarım kar olmur? Dəli dağdan bir xəbəri yoxdursa. İnşallah onlar ədalət. Vaxtsız solub tökülməzdi xəzəlim. Telli xanım, o torpağın öz başıydı, öz əlim. Necə gəzsin Azərbaycan gözəli, tərtər kimi bel kəməri yoxdursa. Eşq olsun. Bir canı var hər yaranan dastanın. Ruhu yoxsa, özü yoxdur insanın. Ay qardaşlar, qan yaş dökər Ağdavanlı qurbanın qonaq gələn əl əskəri yoxdursa. Saz özüydü, söz özüydü, səs özü. Bir dünya idi, bu dünya bəs özü. Zəlim xanın nə özü var, nə sözü. Ana yurdun kəlbəcəri yoxdur. Eşq olsun. Zəlim xan, qəm çəkmə, qəminə qurban. Sana can qıyaram, qəmi qıymaram. Şair ağlayanda cahan ağlayar, odlu kirpiyinə nəmi qıymaram. Sazını zilə çək, ədalət, pəs titrəməsin. Sözünlə meydan aç, səs titrəməsin. Həsrəti bağrımdan kəs titrəməsin. Sən zil havasısan, bəmi qıymaram. Şair köyrək olar başına dönüm. Qoy məni dağların daşına dönüm. Atəş ol səməndər quşuna dönüm. Yanan buta olsun. Zəlim xan, səni qıymaram. Telli xanım, bilirəm farağat duran deyəsən. 1000 il bundan sonra yanasıyam mən. Sinəmdə sönməyən odu var onun. Ona simsar olanlar da əzizdə. Həzrət Abbas haqqı qohumu var onun. Yadı var onun. O zamandan aylar illər ötüşüb. Hacı mən ön necədir? O zamandan aylar illər ötüşüb. Telli xanım, cavan idim. Saçlarıma dən düşüb.
bircə dəfəm baxışımız öpüşüb, baxışımız ha. Bircə dəfəm baxışımız öpüşüb, hələ damağımda dadı var onun. Özümlə bacara bilsəydim inan ədalət, səni ürəyimdən yox eyləyərdim. Verdiyin əzabı yarıya bölüb, payını payımdan çox eyləyərdim. Danlıya danlıya özümü, sənsizlik içində tapdım dözümü. Bağrımı yandıran eşkin közünü sevda kamanına ox eyləyərdim. Özümlə bacara bilsəydim inan, təzədən bir buta doğardı anam. Ədalət ürək səni deyib düşünən zaman Allah haqqı doğruyub, qurudub, qax eyləyərdim. Səni ürəyimdən yox eyləyərdim. Həsrətim var, həsrətlərim betəri. Bölünürəm, bölənmirəm, nə dəhşət. Çiynəyirəm, udanmıram kədəri, bilənmirəm. Nə dəhşətdir, nə dəhşət. Ədalət ürəksizin ürəyi nə eşqinə. Ay, mat qalmışam ürəyimin eşqinə. Gündə min yol can verirəm eşqinə. Həsrətindən ölənmirəm. Nə dəhşət. Bəzən tuş oluram odlu baxışa. Qaynayıram odum oda qarışa. Oyar salıb məni elə qarğışa, qeyrisini sevənmirəm, nə dəhşət. Bir səyyadam torum qalıb qayada. Bəxtim atlı mən olmuşam piyada. Xana xana alışıram dünyada. Yana yana sönənmirəm, nə dəhşət. Bir səyyadam torum qalıb qayada. Bəxtim atlı mən olmuşam dünyada. Xana xana alışıram dünyada. Yana yana sönənmirəm, nə dəhşət. Saadət idi bu talaşlı yaddaşım. Göz göz oldu göynədikcə yurttaşım. Yanağımı yandıranda göz yaşım. Öz əlimlə silənmirəm, nə dəhşət. Bilənmirəm, nə dəhşətdir.
üzündən. Yol tapmıram kən dumanda ayıbda. Sevinç gəzdim, kədər yığdım yükümə. Gəmim təkdir bu ümmanda ayıbda. Qırılıbdı sazda simim təklənib. Dünya özü qəm üstünə köklənib. Candan qopub, ahımı ərşə səslənib. Bu fəryadda, bu amanda ayıbda. Göz yaşlarım gözlərimi sürmələr. Ömür adlı naxışımda ilmələr. Qədərimdə nələr varmış gör, nələr. Şərfi dönmüş bu zamanda ayıbda. Çox çəkmişəm, mən də dostum cəfasın. Çox az gördüm etibarın, vəfasın. Şirin sözdür, xəstə könlüm dəvasın. Dərman gəzdim Gülüstanda ayıbda. Paralanıb ciyərimin parası. Vətən adlı, vətən dərdi, dərdlərimin yarası. Gülarənin sağalar mı yarası? Güller açar, zimistanda ayıbda. Güller açar, zimistanda ayıbda. Çox sağ ol Gülarə xanım, bayaqdan bizim əziyyətimizi çəkmisən. Deyirəm ki, sıra gəldi, çatdı. Sən təbiət gözəlisən. Mən də insan acıyranım. Belə qaş göz oynat. Yaram hoy mu alıb, qəhər mi deşir? Qanı damcı damcı bağrıma düşür. Yarpızdan çay dəmlə əvvəlik bişir. Dərman et hoynu al yatan meram. Ayana laylamı çal yatan. Qış günü sevdamı qar aparıbdı. Ağlımı başından ay mehram yar aparıbdı. Məni cim mi boğub hal aparıbdı. Gəzir oylağımda sar yatan meram. Ayana laylamı çal yatan meram. Ana, təbibim ol bu dərddən qurtar. Bu taqqaq istəyir dağlara apar. Can rahat olanda göz yuxu tapar. Yandırır cismimin ar yatan miram. Ayana, laylamı çal yatan miram. Ayana, laylamı çal yatan miram. Eşq olsun qaçağanlılara. Cayır, işlət cəhrəni, anənə naxışda zilinə qurban. As ala çatıdan, şalxa nehrəni, həftəyə yaxma çək, əlinə qurban. Anənə imanına dilinə qurban. Şəhər çox istidir, yaylağa köçək. Alaçıq qurmağa, yaxşı yurt seçək. Soyuq bulaqların suyundan içək. Çəməninə qurban, çölünə qurban. Aynənə, imanına, dininə qurban. Bürün tirmə şala, girim qoynuna. İstəyim tutanda sarlem qoynuna. Başım qarışanda beşdaş oyununa. Çağır danla məni dilinə qurban. Ay mənə, ömrünə, gününə qurban. Oturum ocağın ac qırağında, bir fəsəli yiyim şar qırağında. Bişir şorbasını quzqulağında, hər ləçəyi dərman gülünə qurban. Ay mənə, imanına, dilinə qurban. Dərim əvvəliyi
sərim qurudum. Baldan şirin olsun duzlu qurudum. Ay nənə şənlənsin, şen olsun yurdum. Belə didər gün o bana, elinə qurban. Ay nənə ömrünə gününə qurban. Ver bağın, qol bağın, xıçada qaldı. Mis cəmin, missinin taxçada qaldı. Gülün xəzan oldu, bahçada qaldı. Əl-əlban naxışlı ömrünə qurban. Ay nənə, imanına dilinə qurban. O günlər elə bir yuxuymuş nənə. Biri varsa beşi yoxuymuş nənə. Bu dünyanın dərdi çoxuymuş nənə. Çəkən ərəninə, ərinə qurban. Ay nənə, imanına dininə qurban. Utaya haqq olan Qurandan danış. Nuhun dəryasında tufandan danış. Cin şeytana dönən insandan danış. Görüm bu nəsirdir sirinə qurban. Ay nənə, imanına dininə qurban. Didərgin o bana, elinə qurban. Didərgin o bana, elinə qurban. Sağ ol ayım, sağ ol başına. İnanın ki, səhərə qədər burada otursaq belə, sazı, sözü nə qədər dinləsək, Saadət Buta yaradıcılığını nə qədər dinləsək doymarıq.